ildən sonra doğma Şuşamızda vətəndaşlarımız ilk dəfə olaraq prezident seçkisində iştirak edib öz namizədlərini seçəcəklər.
hörmətli tamaşaçılar, hörmətli seyircilər, hörmətli tədbir iştirakçıları artıq bu sahada 125 seçki dairəsi üzrə mövcud olan 6537 seçki məntəqəsinin 6102-sindən, yəni 93-dən %35%-dən nəticələr Mərkəzi Seçki Komissiyasına daxil olmuşdur. Daxil olan bu protokollar üzrə etibarla hesab edilmiş səslərin sayı 4.651.473-ə bərabərdir və bu etibarlı səslər namizədlər arasında aşağıdakı kimi bölünmüşdür. Lider namizəd olan Əliyev İlham Heydəroğlu bu səslərin 4.281.625-i, yəni 92.5%-ni toplamışdır. Lider namizəd artıq böyük səs çoxluğunla Əliyev İlham Heydəroğlu bu səs vermələr ilkin nəticələrə görə artıq qalib gəlmiş, demək ki, hesab olunması heç bir şübhə doğurmur. Thank you.
Подпишитесь на наш канал Budranews и будьте в курсе всех событий.